Kanalımıza hoş gelmişsiniz. Dünyada ve ülke daxili haberlerden haberdar olmak için kanalımıza abone olup bildiriş zengini aktiv etmeyiniz xayiş olunur. Haber verdiğimiz kimi Prezident İlham Əliyev Azərbaycan Respublikası Müdafiye Nazirliyinin bir sıra hərbi qulluqçularına General-Mayor Ali Hərbi rütbəsinin verilməsi haqqında sərəncam imzalayıb. Məlum olub ki, General-Mayor rütbəsi alan Ağamir Əzizxan oğlu Sultanov raket artilleriya qoşunlarının komandanıdır. General-Mayor rütbəsinə layiq görülən digər zabitlərdən Anar Təvəkkiloğlu Kərimov, mühəndis istehkam qoşunlarının komandanı, Namiq Sərəfrızoğlu İslamzadə, Hava Hərbi Qüvvələrinin zabiti, Zaur Sabiroğlu Məmmədov xüsusi təyinatlı qüvvələrin zabitidir. Dekabrın 7-sində Rusiya Prezidenti Vladimir Putin və Almanya Kansleri Angela Merkel arasında telefon danışığı olub. Yeni Sabah nöqtəsi xəbər verir ki, məlumatı Kremlin mətbuat xidməti yayıb. İki ölkənin liderləri Dağlıq Qarabağdakı müharibədən zərər çəkən sakinlərin probleminin həllinin vacibliyini vurğulayıblar. Onlar hərbi əməliyyatların dayandırılması üçün Rusiyanın göstərdiyi səyi və sülh məramlılarının Qarabağdakı fəaliyyətini də müzakirə ediblər. Putin və Merkel humanitar mərkəzin işinə beynəlxalq mütəxəssislərin cəlb edilməsinin vacibliyini də qeyd ediblər. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın 8 dekabrda baş tutacak Bakı səfərinin gündəmindən bəzi təfərrüatlar məlum olub. Publika nöqtəz xəbər verir ki, Azadlıq meydanında vətən müharibəsinə həsr olunan paradda iştirakı nəzərdə tutulan Türkiye Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevlə birgə Qarabağda döyüşən qəhrəman əskərləri salamlayacaq. Erdoğan Qarabağda təhlükəsizliyin daimiliyində Türkiyənin Azərbaycana dəstəyini şəxsən təqdim edəcək. Paraddan sonra gündəm məsələ Türkiyə-Naxçıvan xətti olacaq. Dağlıq Qarabağ zəfərinin ən əhəmiyyətli qazancılardan biri olan Naxçıvan dəhlizinin qurulması və Azərbaycanla Türkiyənin quru yolunun birləşdirilməsi masadakı ən əhəmiyyətli mövzudur. Payız-qış ayları ilə bağlı əvvəlcədən də xəbərdarlıq edilirdi ki, artım olacaq. Vəziyyəti stabil saxlamaq üçün sərt karantin rejimi bərpa edilməlidir. Bu sözləri redaktor.az-a millət vəkili Müşfiq Cəfərov deyib. O bildirib ki, artıq dünyanın əksər ölkələri qapanmaya keçir. Lakin sosial-iqtisadi vəziyyəti də nəzərə almalıyıq. Pandemiya əksər ölkələr kimi Azərbaycan iqtisadiyyatına da ciddi zərər vurub. Müəyyən bir sistem qurulmalıdır ki, ərzaq mağazalarda daxil olmaqla bütün yaşa obyektlərində növbəlilik prinsipi olsun. Çünki ərzaq mağazalarındakı sıxlığın qarşısı alınmadığı müddətdə yoluxma hallarında artım olacaq. Millət vəkili 2 həftə sərt karantin rejiminin tətbiq edilməsini təklif edib. Qarşıdan yeni il gəlir. Ölkəmizdə şəhidlərlə əlaqədar inanmıram ki, bayram böyük bir təntənə ilə qeyd olunsun. Lakin yenə də bayram vaxtı sıxlıq daha da artacaq. İnsanlar kafe və restoranları üst tutacaq. Bu səbəbdən də 2 həftəlik sərt karantinin bərpası qaçınılmazdır. Amma yenə də iqtisadi tərəfləri mütləq şəkildə araşdırmalı, sonra qərar verilməlidir. Çünki qapanmaya gediləndə şeyləri bağlanılır. Ona görə də bu məqamlar diqqətdə saxlanılmalıdır. Amma ümumilikdə 2 həftəlik qapanma yoluxanların sayının azalmasına səbəb ola bilər. Bu yoluxmaların sayının azalmasına ehtiyac var. Demək olar ki, xəstəxanalarda yer yoxdur. Azərbaycanın işğaldan azad olunan torpaqlarında yeni video yayılıb. Yeni Sabah xəbər verir ki, Rusiyanın RT kanalının yaydığı videoda Laçın dəhlizindən görüntülər əks olunub. Kanal bildirib ki, bu dəhliz Şuşa şəhərinin yaxınlığından keçir. Videoda o da qeyd olunub ki, dünən bu dəhlizdən ilk dəfə maşınlar hərəkət etməyə başlayıb. Bu tip problemlər zaman-zaman ortaya çıxacaq və Azərbaycan tərəfinin də vəzifəsi odur ki, bunu aradan qaldırsın. Milli.oxu24.com-a istinadən xəbər verir ki, sözləri Ümid Partiyasının sədri İqbal Ağazadə Qarabağdakı separatçı rejimin postlarda bayrağını asmasına münasibət bildirərkən deyib. Bugün sosial şəbəkələrdə Ağdamın Papverənd kəndindən video yayılıb.
Videoda Ağdərə yolunda ermənilərin qurduğu postda separatçı rejimin bayrağı asıldığı görünür. İqbal Ağazadə bildirir ki, ermənilər bütün səylərini səfərbər edərək Qarabağdakı mövqelərini qorumağa və buranı Azərbaycanın deyil, müstəqil bir ərazi kimi təqdim etməyə çalışacaqlar. Azərbaycan tərəfinin vəzifəsi odur ki, o bayrağın çıxarılmasını sülh məramlı missiyasının üzərinə götürən tərəfin diqqətinə çatdırmalıdır. Eyni zamanda orada idarə etmə formasının necə olması, Azərbaycanın idarəçilik çərçivəsində hansı məsələlərin həll edilməli olduğunu ardıcıl sistemli şəkildə müəyyənləşdirilməlidir, deyə partiya sədri əlavə edib. İqbal Ağazadə hesab edir ki, həm ictimaiyyətin, həm də dövlətin maraqlarına uyğun olaraq bu tip məsələlər masa üzərində həll ediləcək. Müharibə yeni bitib, qarşı tərəfdə də hələ anlaşılmazlıq hökm sürür. Dağlıq Qarabağda idarəçiliyin hansı formada həyata keçiriləcəyi barədə sənəd yoxdur. 9 noyabrda imzalanmış sənəd sadəcə bəyanatdır. Bundan sonra konkret sənədlər olmalıdır. Yəqin ki, bunlar masa üzərində işlənilir və ya işlənilməlidir. Azərbaycan tərəfi də bu məsələlərdə bayraq və bu kimi problemləri nəzərə almalıdır. Bütün bunların Azərbaycan qanunlarına zidd olduğunu diqqətə çatdırılmalı və problemin aradan qaldırılmasına nail olmalıdır deyə Ümid Sədri vurğulayıb. Yaxın gələcəkdə Azərbaycan ordusundakı erməni əsirlərinin sayı artacaq. Milli Nöqtəz xəbər verir ki, bu sözləri Axar Nöqtəz Rus tarixçi politolog Alek Kuznetsov Azərbaycanın Xocavənd rayonunda bir neçə erməni hərbçinin partizanlıq etmək üçün meşələrə sığındığı ehtimalı haqqında yayılan informasiyaları şərh edərkən söyləyib. Havaların soyunması, qarın yağması və bu cür şəraitdə aktiv döyüş əməliyyatları aparmağın mümkünsüzlüyü səbəbindən onların dağlıq və meşəlik ərazilərdə qalması mənasızdır. Hazırda Azərbaycan ordusunun arxa cəbhəsində qalan erməni əsgərləri yəqin ki, yemək, istilik və geyimlə bağlı böyük çətinliklər yaşayırlar və əminəm ki, onlar artıq qarın üzərində yatmaqdan beziblər. Buna görə də erməni mənbələrində bildirildiyi kimi, erməni əsgərləri müvafiq qüvvələrlə əlaqə yaradaraq xilas etmə xidmətinə çağırmağa çalışırlar, deyə o bildirib. Politologun sözlərinə görə erməni hərbçiləri əsir düşüb rüsvay olmamaq üçün Azərbaycan ordusuna təslim olmaq istəmirlər və onların rus sülh məramlılarına təslim olmağa çalışacaqları tamamilə aydındır. Ancaq dağlarda qış şərtlərində bunu etmək çox çətin olacaq. Mina sahələrindəki keçidlərin identifikasiya nişanları artıq qarla örtülüb. Ermənistan ordusunun qalıq qrupları isə mina axtaranların köməyi ilə hərəkət edə bilməyəcək qədər zəifləyib. Buna görə də onlar yerləşdikləri minaları öz bədənləri ilə təmizləyəcəklər. Hesab edirəm ki, Azərbaycan ordusunun onların qurtuluşu deyil, ya onları yaxalamaq ya da aradan qaldırmaq üçün bir axtarış əməliyyatı təşkil etməsi lazımdır. Kuznetsov əlavə edib ki, hamının hamıya prinsipi ilə hazırda hərbi əsirlərin və məhbusların mübadiləsi əməliyyatı həyata keçirmək tezdir. Çünki o zaman Azərbaycan dağlarda və meşələrdə gizlənən Ermənistan ordusunun qalıq qruplarını yaxalamaqla, əsirlərin mübadiləsi müqaviləsinə uymamaqla günahlandırıla bilər. Meşələr diversantlardan və ya təxribatçılardan təmizlənməyincə belə bir mübadiləni həyata keçirmək məqsədə uyğun deyil. Vətən müharibəsindən öncə Azərbaycanı təhdid edən, işğalçı ambisiyasını ortaya qoyan və Bakının belə işğal ediləcəyi ilə bağlı sərsəm açıqlamalar verən 1-ci Qarabağ müharibəsinin iştirakçısı, Ermənistanın Milli Qvardiyası İctimai Təşkilatının rəhbəri, rejissor Arşak Zakaryan acil duruma düşüb. Milli Nöqtəz xəbər verir ki, Arşak Zakaryan keçirdiyi mətbuat konfransında bir vaxtlar babası kimi özünün də qorxub qaçdığını etiraf edib. Uşaqlıqda mən babamla anaya baxmağa gedərdik. O mənə deyərdi ki, böyüyəcəksən, anini geri alacaqsan. Mən də onu qınayırdım ki, niyə anidən qaçmısan? Qorxuram ki, mən də nəvəmə Qarabağı göstərəndə və uşaqlığımın bu ərazilərdə keçdiyini danışanda, o da eyni şeyi mənə deyəcək. Qeyd edək ki, Arşak Zakaryanın Azərbaycanın tarixi ərazisi olan Kəlbəcərdə müəyyən biznesi olub. Arşak Zakaryan aprel döyüşləri zamanı video çəkərək Azərbaycanı hədələyərək bir də müharibəyə başlayacağı təqdirdə erməni ordusunun Bakıya dək gəlib çıxacağını bildirmişdi.
Dağlıq Qarabağ münaqişəsinin uzunmüddətli və dayanıqlı nizamlanmasının bir hissəsi regionda normal həyatın və ermənilərlə azərbaycanlılar arasında mehriban qonşuluğun qurulmasıdır. Yeni Sabah Nöqtəz xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov erməni həmkarı Ara Ayvazyanla danışıqlarının yekununa dair birgə mətbuat konfransında bildirib. Onun sözlərinə görə, normal həyatın qurulması regionda yaşayan milli, etnik, konfesional və dini qrupların marağına da cavab verir. Biz bunun fəal tərəfdarlarıyıq. Bu istiqamətdə atılacaq addımları aktiv dəstəkləyəcəyik. Bakı ilə İrəvan arasında birbaşa, o cümlədən rəhbərlik arasında təmaslar nə vaxt baş tutacaq, bunu Azərbaycanlı və erməni həmkarlarımız özü qərar verəcək. Rusiya Xarici İşlər Nazirliyi bildirib ki, üç tərəfli bəyanatın imzalanması Dağlıq Qarabağ münaqişəsinin ədalətli, əsasda erməni və Azərbaycan xalqlarının maraqları çərçivəsində uzunmüddətli və dayanıqlı nizamlanması üçün bütün lazımi şəraiti yaradır. Biz bir aya yaxındır ki, atəşkəsə riayət olunmasından məmnunuq. Qaçqınlar qayıdır, həlak olanların cəsədlərinin və hərbi əsirlərin mübadiləsində, itkin düşənlərin axtarışında hərəkətlilik var. Bu kimi kəskin humanitar məsələlər tez bir zamanda həll olunmalıdır. Biz bərpa prosesində iqtisadiyyat və infrastrukturun səhiyyə sisteminin bərpa olunmasında maraqlıyıq. Ümumilikdə dincə həyatın təmin olunması, Dağlıq Qarabağ ərazisində ermənilərlə azərbaycanlılar arasında olduğu kimi, dövlətlərarası planda da mehriban qonşuluq münasibətlərinin qurulmasına kömək edərdi. Bu regionda yaşayan xalqların və ölkələrin rifahı naminə, inam və əməkdaşlıq atmosferinin formalaşmasına da yardım edərdi. Əminik ki, müxtəlif dinlərin nümayəndələri, müxtəlif millətlər və fərqli inanclı insanlar harada olmasından asılı olmayaraq, sülh və təhlükəsizlik şəraitində yaşamalıdır. Bu cür yanaşma Cənubi Qafqazın haqqıdır və biz buna hər cür dəstək verəcəyik. Ermənistan torpaqlarında gözümüz yoxdur. Axar Nöqtəz xəbər verir ki, bu sözləri Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu deyib. İndi də deyirik, normallaşma Ermənistan xalqı üçün faydalıdır. Yəni biz haqqın tərəfdarıyıq, mənəvi və hüquqi baxımından da güclüyük və bu gücümüzü qarşıdakı müddətdə hər kəsin faydası üçün istifadə etməyə davam edəcəyik deyə Xarici İşlər Nazirliyinin rəhbərliyi bildirib.